միշտ պատրաստվել ենք պատերազմի, բայց պատերազմի կողմնակից չենք։ Աշխարհում ամենաշատը խաղաղություն Արցախում են ուզում եւ Արցախցին է ուզում։ Մենք նշել ենք, որ ցանկացած Կոնդարմա Դաղլիկ Ղարաբաղ Ռեսպուբլիկասının Կոնդարմա Պարլամենտին təcili iclası çağırılıb. Separatçı rejimin Qondarma prezidenti Ermənistana və yerli əhaliyə müraciət edib. O deyib ki, 17 yaşından yuxarı olan hər bir erməni təcili olaraq səfərbərliyə cəlb olunmalıdır. Qondarma prezident Azərbaycan ordusu ilə bağlı da bir neçə açıqlama verib. Ancaq bu açıqlamaların heç biri Azərbaycan Müdafiə Nazirliyinin rəsmi məlumatında öz əksini tapmayıb. Mən çənk uzel patelaz. Mez partadrel en pateraz. Çı haytaraz pateraz, bats haytararbats pateraz. Kani or arten amisner sharunak haytararumen. Men Növbəti bir görüntü Xan kəndindəndir. Ermənilər panika içində bomba səsləri ilə səhəri açıblar. İşğalçı ordunun əsgərləri isə sanki ürək dirək verilmiş kimi əhalinin sıx olduğu yerlərdən keçirlər.